Çörə deyir, böyle ayaklarıyla da əzirdiler, parçağı qatırdılar, təzəndirdilər götür. 31 il əvvəl erməni qəsibkarlarının törətdiyi Xocalı faciəsində qardaşını, həyat yoldaşını, qaynını, bacısı uşaqlarını itirib İbrahim Əzizov. Aşağıdan xəbər gəldi ki, bizim o qonşu İbrahim Ədiyə gəlsin bura. O saat bildim ki, yoldaşım meydin tapırlar. Düşdüm aşağı, gördüm belində şal vardı. O vaxt demişdim ki, evdə olan pulu götürərsən. Şal açıq vəziyyətliydi. Ağzında da kızıl dişler vardı, 20'ye yakın vardı. Dişlerin hamısını çaymıştılar. Dəhşətli qətliamdan sonra doğma yurdundan qaçqın düşen İbrahim Əzizov, Goranboyda salınan yeni qəsəbədə məskunlaşıb. Həmin günlərin ağrı acısı isə heç vaxt unudulmayacaq izlər bıraxıb. 10 yaşlı oğlu əsir düşərək düşmənin ağır işgəncələrinə məruz qalıb. 10 gün keçəndən sonra demək girov düşüb bizim də xəbərimiz yox. Kirorluqdan oradan bıraxdılar, bir neçədən mənə apardılar başımı kəsməyə qəbrin üstündə. Bir başqaları aldı bıraxdı, qoymadılar. Yekə qırıq çörəyə verirlər ki, bas ağzına ye. Çörək yeyib keçirə bilmirdim, yara istadasam quru-quru çörək keçirməyələr, deyir təpəmə vururdular, çörək tökülürdü yerə. Çörək deyir, böyle ayaqlarıyla da əzirdilər, parçağı qatırdılar, təzəndirdilər götür. İbrahim Əzizov 1992-ci ilin mart ayında meyitləri əraziden yığmağa gedərkən özü də dəfələrlə ölümlə üz-üzə qalıb. Ermənilər onu diri əldə etmək üçün yüksək məbləğdə pul da təklif edib. Qeyd edək ki, Xocalı sakini İbrahim Əzizov 1997-ci ildə Ulu Öndərin fərmanı ilə Azərbaycan bayrağı ordeni ilə təltif edilib.